Füzuli Mərkəzi Rayon Xəstəxanasının İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı Əliyev Vüqar Abdasəlioğlu döyülüb. Bu barədə Vüqar Əliyev özü məlumat verib. Onun sözlərinə görə, hadisə mayın 5-i saat 16 radələrində qeydə alınıb. Füzuli rayon sakinləri Orxan Əliyev, atası Oktay Əliyev və yaxın qohumları xidməti otağına gələrək onu təhqir edib. Naməlum səbəbdən fiziki xəsarətlər yetirərək döyüblər. Oktay Əliyev bizim xəstəxanada felçer kimi çalışıb, lakin yaş həddi ilə bağlı onun əmək müqaviləsinə xitam verilib. Buna etiraz edərək övladı Orxan Əliyev və yaxın qohumları ilə birlikdə məni döyərək xəsarət yetiriblər. Əliyevin sözlərinə görə onların üzərində silah da olub. Zərər çəkmiş qeyd edir ki, həmin şəxslər bir müddət əvvəl də xəstəxanada müdirin inzibati işlər üzrə müavininə hücum edib. Hazırda onların işi məhkəmədədir. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Regional Qrupunun Baş İnspektoru, Polis Baş Leytinantı Aslan Qiyaslı bildirib ki, faktla bağlı Füzuli rayon polis şöbəsində araşdırma aparılır.